Bizim üçün önəmli olan məqam beynəlxalq aeroportlardır. Gəlin onlardan biri barəsində danışaq. Füzuli'de yerləşəcək aeroport. Füzuli aeroportu təbii ki, qeyd etdiyimiz kimi beynəlxalq havalimanı olacaq və çəkisi 400 tona qədər olan təyyarələri qəbul edə biləcək. Bunu Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin nümayəndəsi Valeh Əmiraslanov deyib. Havalimanı payızda istifadəyə veriləcək. İlk sınaq uçuşu sentyabrın 5-nə planlaşdırılır. Lakin laboratoriya yoxlanışı sınaq uçuşundan əvvəl avqustun 25-də həyata keçiriləcək. Aeroport sərnişinləri bu ilin payızından sonra qəbul edə biləcək. Çünki terminal ərazisində işlər tamamlanmalıdır. Lakin uçuş enmə zolaqları yaxın zamanlarda tam hazır olacaq və sınaq uçuşları yerinə yetiriləcək deyə Azal rəsmisi qeyd edib. Onu da xatırladaq ki, Füzuli aeroportunun tikintisinə bu il yanvarın 14-də başlanılıb və bu özü də işlərin nə qədər sürətlə getdiyinə İşarədir və dediyimiz kimi Prezident İlham Əliyev böyük hədəflərə doğru ölkəni aparır və biz bu hədəflərə çatacağıq.